Değerli dostlar, indi değerli Namzet Bey de bize hoş oldu. Namzet Bey, sizi de hoş gördük. Bizden Mustafa abimiz İlgar Bey Hacıyev idi Amerika'dan. Ve İlgar Bey Hacıyev'e bazı suallarımız vardı, sualları verdik. Çok sağ olsun, cevaplandırdı. Sadakat Hanım, sizi de hoş gördük Sadakat Hanım. Sadakat Hanım, ben bağlamışam sizi. Sadakat Hanım, size de eyni sualı ben vereyim. Yani Xocalı ile bağlı. Xocalı sizin hatırınızda necə qalır? O illər siz görmüşsünüz. Yani ben yeni nesilimiz için deyirəm. Yeni nesil için demək istəyirəm ki, Xocalı soyqırımı heç vaxt unutulmamalıdır. Baxmayaraq ki, Azərbaycan parlamenti hələ bununla bağlı soyqırım olduğunu hələ qəbul eləməyib bu vaxta qədər. Amma bəzi dünya dövlətlərindən tələb edir ki, bəs niyə o ölkələr bizim Xocalı soyqırımı soyqırım kimi qəbul eləməyib? Amma özümüz belə qəbul eləməyib. Buyurun bununla bağlı. Teşekkür ediyorum Temur Bey, beni davet ettiniz. Namzet Bey salamlıyorum, ABTV medyasının izleyicilerini salamlıyorum. Doğrudan da bugün bizim için çok ağır bir gündü, millet olarak, toplum olarak. Yani Xocalı soyqırımı, biz yaşadığımız əsrin soyqırımı adını aldı, yani sözde aldı bunu. Çok təəssüf dediğiniz kimi. Hələ də bu bizim parlamentoda tanınmayan bir soyqırım kimi tarixdədir. Bu qədər faciənin hüquqi qiymətini almaması da məhz bizim parlamentonun, bizim xalqımızın suçudur. Gərək ki, bugün biz parlamentin qabağında hər il Xocalı soyqırımı ilə bağlı abidəsinə doğru deyil, məhz parlamentin qarşısına yığışsaydıq, bəlkə bu soyqırım kimi tanınmasına nail ola bilərdik. Bunu olmaması məncə ölkəmizdəki bu zəif, bəlkə siyasi institutların zəif olduğu, bəlkə hüquq müdafiə işinin çox zəif olması oldu ki, biz hələ indiyənə qədər Xocalı soyqırımının Azərbaycan parlamentosunda tanınmasına nail ola bilməmişik. Benim səsim gəlir, Temur Bey. Gəlir, bəli, gəlir, çox gəlir, gəlir. Çox istəyirəm ki, burada texniki problem var ona görə. Ona görə də mən Xocalı soyqırımını... Təbii ki, nə vaxt ki biz Rus ermənilər bizim İrəvan quberniyasında yerləşdirildi, son 200 ildə hər 50 və 100 ildən bir bu cür faciəni bizim xalqımız yaşayıbdı. Çox müxtəlif məkanlarda, Qubada, Bakıda, Qobustanda və digər bölgələrimizdə, Naxçıvanda, Ermənistanda yaşayıblar. Amma indi təəssüf olunan odur ki, biz artıq 2-ci Dünya Müharibəsindən sonra bilirsiniz ki, artıq uluslararası bir hüquq müstəvisi, məsələn Avropa İnsan Hakları Məhkəməsi var və onun nəzdində məhkəmələr və digər beynəlxalq hüquq mövcuddur və biz buna dayanaraq, məhz 92-ci ildəki bu baş vermiş bu faciənin məhz uluslararası hüquq müstəvisinə daşıyıb orada günahkarların cəzalanmasıyla bağlı bir tədbir görə bilərdik. Mən elə bilirəm ki, bu Namzət Bey bunun hüquqi tərəfini açıqlayar və mən bir vətəndaş olaraq bundan çox narahatam ki, biz bu işlə bağlı heç bir tədbir görməmişik. Yəni, biz toplum olaraq görməmişik. Təbii ki, bütün öncə suç qanunverici orqan parlamentdədir, sonraki suç isə xalqın və millətin və onun siyasi nüfuzların üzərindədir. Sivil toplum dərnəklərinin üzərindədir. Ama bir şeyi də xatırladım Sadakat xanım. Sivil toplum dərnəklərinə belə, ya nə siyasi partilərinə, sivil toplum dərnəklərinə belə bu məsələ ilə məşğul olmağı qadağan edilir. Birisində Qarabağ məsələsi prezidentin ixtiyarındadır, Xocalı prezidentin ixtiyarında bununla bağlı heç kimsə məşğul olmaz. Kimsə məşğul olanda təqib olunur Azərbaycanda. İndi, məsələdə bu qadağan olunması məsələsini də elə gündəmə gətirmək lazımdır. Nədən qadağan olunmalıdır? Yəni, çünki burada 8 ailə yox olubdur, 613 sakin ümumiyyətlə yoxdur, 1275 əsir və gürov var. İndi nə qədər biz hesab sormadık ki, əsir və gürovlarla bağlı dövlət komitəsi, bu əsir və gürovların vəziyyəti ilə bağlı hansı sorğular verdi, monitoring apardı mı, o əsir və gürovlar harada saxlanılır və burada uşaq, 68 qadın və uşaq yoxdur yer üzündə. Yəni biz bilirsiniz, bu qadağan olunmaq təbii ki, bu millətin əlini qolunu bağlamaqdır. Məlumdur ki, Xocalı bugün Tərtər faciəsini törədən iqtidar və yaxud da ki, onun mənsubları və onun himayədarları Xocalı faciəsində bu qadağanı qoyacaqdır. Çünki Xocalı və
Tatar faciəsi eyni xətt düzürə görülən və Rus Rusiya adıyla, Rus ordusunun iştirakı ilə baş verən bir faciədir. Rus tərəfdarlarının iştirakı ilə baş verən bir faciədir. Hər iki faciə, mən hər zaman onun narahatçılığını yaşayıram bir vətəndaş olaraq ki, biz Xocalı soyqırım kimi tanıtdıra bilmədik deyən, artıq o Rusiyanın digər formada, digər başqa bir formada, daha iri maştabda belə bir faciələri, belə bir faciəni xalqımıza təkrar yaşatdı və tərtər kimi böyük bir faciəni yaşamağa məhkum oldu. Ona görə də bir qısa sualım da deyim. Deməli, siz bu hadisənin törənməsində əsasən Rusları yoxsa ermənilər müraqəbiniz? Yəni ki, Yox, ermənilər burada bir alətdir. Ermənilər bura yerləşdirilib ki, bu coğrafiyada hər zaman münaqişə yaratsın, buradakı yerli xalqlara qarşı müxtəlif formalarda. Yəni, çünki ermənilərlə bu xalq uzun müddət qardaş kimi yaşayır. Yəni, o bizim soydaşlarımız olublar. Məsələn, bəlkə mən deyərdim ki, Yerevan, Dağlıq Qarabağda yaşayan ermənilər əksəriyyəti heç erməni mənşəli deyirlər. Axtarsan, onların kökləri heç erməni deyil. Məsələn, onları istifadə olunurlar onlar. Yəni, ermənilər bugün dünyada, yəni başqa bir məmləkətin köçürülüflər 1828-ci ildə, məsələn, Rusiya dövləti yaranandan sonra 1700-cü ildə Pyotr o knyazlıqları birləşdirdi, Rus dövlətini yaratdı və ondan 100 il sonra da məhz Çar Rusiyasına, İran Şahinlə bütün o torpaqlar ikiyə bölündü, ermənilər oraya köçürüldü. Mən Temur müəllim, bir şey diqqətinizə çatdırmaq istəyirəm. Bax, Sovet rejimində yaşamışıq, hamımız o dövrün vətəndaşlarıyıq. O zaman xarici ölkələrə gedəndə bizim hər kəsdən, hər hansı bir turistik bir vizəsi olduğu zaman onlardan bir ərizə alınırdı ki, sizin xarici ölkədə vətəndaş qohumunuz, dostunuz varmı? Biz onu o ərizələri yazıb ki, mənim heç bir xarici ölkədə, yabancı ölkədə bir qohumum, dostum yoxdur. Ondan sonra onun turistik vizası təsdiq olunurdu və o xarici ölkələrə turist gedə bilirdi. Amma həmin dövrdə Ermənistana erməni köçürülürdü. Və bu bizim ermənistanlı soydaşlarımızın gözü qarşısında. 60-cı illərdə, 70-80-ci illərdə Livandan, Türkiyədən ermənilər Ermənistana köçürülürdü və bu faciənin zəminə hazırlanırdı. Məsələ burasında biz toplum olaraq ya bilinçli olmadıq, ya bu millətin o 50 il ondan öncə baş verən hər hansı bir hadisələri bəlkə xatırlamadıq, inandıq o qardaşlığa, dostluğa, Qarabağda baş verən soyqırımlar, Qubadakı, Qobustanda, Bakıda ümumiyyətlə baş verən soyqırımları hər kəs tezlə unutdu və təkrar biz Xocalı faciəsini yaşadıq. Xocalı faciəsindən sonra da ondan daha vahim, mən deyərdim ki, Tərtər faciəsini yaşadıq, özdə kimə qarşı? Ordumuzun əskərlərinə qarşı. Ona görə də biz buna biraz açıq və geniş baxmalıyıq. Təbii ki, ermənilər burada, ermənilər o qədər də böyük, sadəcə lobbisi olan, dünya kürəsəl güclər tərəfindən kullanılan bir toplumdurlar. Yəni, onların dövləti, ənənəsi, dövlətçi ənənəsi olan bir toplum deyil ki, bugün onlara qarşı, deyək ki, bizə qarşı belə istifadə olundular onlar. Ona görə də biz, sadəcə biz toplum olaraq təşkilatlanmalıyıq, toplum olaraq mariflənməliyik, toplum olaraq bizim bu coğrafiyada baş verən hadisələrə açıq baxmalıyıq. Onun üçün bizdə o siyasi nüsuslar güclü olmalıydı. Maalesef ki, bu barədə çox az marifləndirmə iş aparıldı, bilgiləndirmə çox aşağı oldu, ondan da məharətlə həmin o güclər istifadə olunur. Və bugün bu Xocalı soyqırımının soyqırım kimi parlamentoda tanınmamasının fərqində deyil xalqımız. Məsələn, bu o qədər belə vahim bir şeydir bu. Məsələn, Türkiyə parlamentundan tələb eləyirlər. Türkiyə parlamentu bu əhdnaməni geri qaytarır. Müzakirə eləmir belə. Təsəvvür edirsiniz, bunları biz toplum olaraq o institutları biz işlətməliyik. Biz o parlamentonu işlətməliyik. Əgər işləmirsə, demək ki, bu ölkənin, bu xalqın parlamentosu olmadığını təsdiq etməliyik. Amma maalesef ki, bizim bilmirəm, indi onu hangi formada biz bu işləri görmək lazımdır, amma mütləq biz bu məsələnin üzərinə getmək lazımdır. Biz təşəkkür edirəm, Sədaqət xanım. Çox çox təşəkkür edirəm. Vaxtımız çox az, ona görə mən istəyirəm. Amma bir cümlə, mən əsir və qürovlarla bağlı məsələni deyim və mən düşünürəm ki, bugün biz əsir və qürovlarla bağlı xarici jurnalistlərin yazılarından oxuyuruq Ermənistandakı əsirlərin ifadələrini. Və bugün Azərbaycanda bununla bağlı bir soruşturma, bununla bağlı bir bu faktın araşdırılmasından bağlı bir hərəkət yoxdur. Bax, bu faktı bizim üçün çox böyük bir ayıbdır. Təşəkkür edirəm.
Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Əgər başqa bir deyəcəyiniz yoxsa, sizə razılaşıram. Deyəcək çoxdur, amma biz namizəd bəyən. Amma bir şey de mən bu şey deyim mən. Çünki mən Xocalı faciəsi olanda Ağdamda çalışırdım. Təyinatla gitmişdim. Həmin o rasiyalar olan və Xocalıların o rasiyada konuştuklarını bugünə qədər qulağımda səslənir. Və mən bir faktı mən deyim, Ramizət bəy çox üzr istəyirəm, vaxtınıza girirəm, amma bu bir faktdır yəni. Çünki o zaman Rusiyada Xocalı mühasirədə olan vaxtı rəhmətlik Şirin Mirzəyev o mühasirəni açmaq üçün əməliyyatlar keçirirdi. Bir dəfə Rusiyada mən o bizim işlədiyimiz yer həmin o Rusiya olan yerə yaxın idi, bir binadaydı. Şahin Musayev deyə Müdafiə Nazirliyin bir nazirin mavini var idi. O gəlib Ağdamda oturub, həmin o Xocalının mühasirəsi yarmaq istəyən Şirin Mirzəyevi geri çağırırdı. İki dəfə çağırdılar onu, səni komandirin çağırır səni Şirin Mirzəyevi. Mən bugünkü kimi qulağımda səslənir onun ifadəsi. Şirin Mirzəyev belə bir cavab verdi ki, mən əməliyyatdayam. İkinci dəfə bir daha çağırdılar ki, səni komandirin çağırır Ağdamda. O vaxt dedi ki, mən dedim əməliyyatdayım. Üçüncü dəfə bu səs səsləndi və bugün onun çoxlu şahidləri var. Yəqin orada yaşayan və harbidə olan arkadaşlarımız onları yaxşı eşidib və duyurlar və xatırlayarlar bu ifadəni. Üçüncü dəfə çağıranda Şirin Mirzəyev çox o əzəmətli səsi ilə dedi ki, o mənim komandirim deyil. O mənim komandirim olursa bu anda mənim yanımda olardı. Və bu adam Müdafiə Nazirliyin mavini idi. Və Xocalı məhz bu mənfur Rusiya tərəfdarı olan hərbiçilərin, deyək ki, insanların, bəlkə onlar hərbiçilər demək olmaz, xainlərin qurbanı oldu. Şirin Mirzəyevin bu xidmətini mən burada səsləndirmək istədim ki, və mən inanıram ki, o rasiyanı eşidən çox sayda bizim o vaxtki müharibə iştirakçılarımız bu ifadələr eşidirlər və Şirin Mirzəyevin o cəsarətlə bir komandir batalyon müdafiə nazirinə öz mavininə dedi ki, o mənim mavinim deyil, o mənim komandirim deyil. Olursa şu anda mənim yanımda olurdu. Çünki o zaman o Xocalının mühasirəsini yazmaq üçün çox böyük cəsarətlə, çox böyük əməliyyatlar həyata keçirirdi. Xocalı sadəcə düşmənlərin qurbanı oldu və o prosesdə çox böyük itki, böyük faciə bugün də millətimizin qara ləkəsidir. Və biz o düşmənləri cəzalandıra bilməsək, bu bizim hələ də tariximizin qara ləkəsi olaraq qalacaq. Təşəkkür edirəm.